da fotoba hər kəftə hər şahəndə sənin meyvələrin var Ah, sənin baba kürün, qurban sənin kürün. Gəl baxına axdı gəldik, qaldı selə biz baxdı gəldi.

Evet, çok sağolun, çok sağolun. Sağ sözü vermek isterdim, evet. Ahmet bu sevdiren bir evet. insana. Evet. Çok evet. hürmetli Mirzakşı evet. Malum Ey nadirə müəllimə, yəni kimya, biolojiya fənnində heç müəllim olub. Siz rəqs bayıran sözü dediniz, amma istərdim ki, bir xatirə qalsın deyə ürək yaradarlarınız da buyurun, təbriklərim. Mən ilk dəfə 1972-ci ildə ali təhsilə başa vurandan sonra Heynatdan Nuravut Trendinə kimya-biologiya müəllimi kimi, kimi təyin olundu. Və sinifə girəndə Onda Əhməd müəllim 10-cu sinifdə oxuyurdu. O onun ilik faallığı mənim mən diqqətimə çatdıradı və mən Əhməd müəllimin faallığını onda hiss elədim. Demək olar ki, Azərbaycan təbiətini bir parçası olan Dəlik Əzaskar təbiətə müalicdir. Əgər e, Azərbaycan təbiətini Dəlik təbiəti timsalında mən Əhməd Məmmədə sevdirə bilmişəmsə, özümü çox xoşbəxt hesab edirəm. Əhməd nəylə diloqiya üzrə demək alitəsi ilə aldım. Qaydandıqdan sonra öz fəhləliyini, öz əməksevərliyini demək olar ki, öz işində də göstərdi. Mən uzun müddət rayonda bioloji olimpiadaların təşkilində iştirak etmişəm, yəni təşkilat qrupunda iştirak etmişəm. Həmişə Əhməd müəllimin şagirdləri bu bilik yarışmalarında öz fəhləliyi ilə, öz bilikləri ilə seçilmişdir. Belə əmə Ahmad Nədimin anaşevərliyinə bizim albatta dövlətimiz də, rayon rəhbərliyi də nəzərə almış və o ilk dəfə olaraq əməkdar müəllim adını qazanmışdır. Buna görə nə qədər Ahmad müəllim sevinirsə, mən də o qədər sevinirəm. Ona görə ki, deməli o biologiya ixtisası üzrə Bu adın qazanmışdır və mən onun bioloqiyası müəllimi olmuşam. Əhməd müəllim, sən bu işi davam etdir. Bu işlərdən sənə uğurlar arzu edirəm. Uzun ömür, can sağlığı arzu edirəm. Arzum budur ki, Allahım dil deyir. Bu ömürləri həmişə sağlam keçirəsən. Ancaq sağlam həyatlar yaşayasan. Sağ ol. Çok sağ olun müəllim. Sizlər də can sağlığınızdan. Əhməd bəy, buyurun. Bir dəqiqə. bir dəqiqə xahiş olur, getmir. Gəlirəm, gəlirəm. Bu... Ev yox. E, ki... Bu gün Əhməd bəy, Eynəli müəllimin, Mirzəkşi müəllimin üzərinə ki, xahiş edirəm bu Çok sağ olun. Mellim. Çox sağ olun. İki dahi şəxsiyyət arasında, dahi insan arasında qalmaq hər insana məsləhət olur. Yenə Allahıma buna görə qorxuram. Müəllimlərin müəllimi, doğrudan da o da yenə mənə qismət oldu ki, iki müəllimin arasında qalmaq. Ancaq sizin zəhmətinin məhsulu Əhməd Məlimsə, Əhməd Məlimun zəhmətinin məhsulunu da sizin hamınızın nəzərinə çatdırmaq mənim üçün borcdur. Siz Əhməd müəllim kimi Azərbaycan Respublikasının əməkdar müəllimi yetişdirmişsiniz. Cəmiyyətə vermişsiniz. Əhməd müəllimdə artıq bu gün Azərbaycanda kimya sahəsində sözünü deyib, özünün ixtiraları ilə deyib, laboratoriya işləri ilə deyim, kimya elmləri namizədi Rəşidov Bəhrəs Ağayev oğlunu da sizlərə təqdim etmək istədim. Bu da sizlərin hər ikinizin zəhmətidir. Bir daha sizlər şəratında bir alğışlar gəlsin. İsterdim ki hele bir çok sağ olun benimle oturun. Çok sağ olun herkes Çok sağ olun. Sağ olun. Önce dağların seyrine kal seher seher. Dağların seyrine kal seher seher. görmək kiçiklərden başlar. Mən istərdim ki, indisə olaraq kiçik deyim, mən bütün bir müəllim kimi çətin olsa da, mən istərdim ki, bir vaxtlar İnternat uşağı olduğum sonra quralı məktəbində boya başa çatdım. Yəni orta məktəbləri başa vurdum. Həmişə tədbirlərə mənim məcburan Qadir müəllim, Sarıqlar müəllim ilk dəfə mənə mikrofonu köhnə qazandırdılar və əgər biraz Or, emmi zəxşinin otağında təsadüf var. Mikrofon var. İxtəbər mikrofon tutbağı bizə öyrədən və şeyr deməyə də, də saruqlu məməd demiş. Mən istərdim ki, Saruqlu məlimin şagirdlərin deyəm. Əhməd məlimindir, Zakir məlimindir. Onların şagirdlərindən də söz verib, o qədər yolun yanıblar ki, əziz müəllimlərin 60 illik jubileyi təbrik edəməyə. Söz verilir, təbrikçi quralarkən tam -tə orta məktəbinin şagirdlərlə kuyusurlar. İndi də özü təlimi Həsən adlandı. Aysun, necə toxsan? Hazırlıq. Aysun, doğrudan da hadi gəlin alqışlayaq gələcəyimizi. Görüşü Nuralıq Məktəbin hazırlıq şirinin şagirdləri Əhməd məminin yubileyinə hazırlığı gəlmirlər. Özdə şeiri də başlamaq başlama istəyir. Yəni ki, onunla başlamaq istərdi ki, başımızın üzərində dalğalanan ürəkli bayrağımıza həsr olunmuş. Buyusun, sizinlə başlayacam. Cimətəmiz, bu qarşındakı qızlar göy qurşağının arasına səmən uvarıqınsan, canımdan da əzizsən. Səninlə qururdur anamız Azərbaycan. Bir alqışlar, çox sağ olun. Buyurun. İnsanlığın ən şəxsiyyətli zirvəsi, liderliyin ən açmaz nöqtəsi, xalqımızın bu dünyaya paxsəsi, ulu Heydər qalxayağa oyandır. Xalqımızdan mədəniyyət dünyasə, xalqımızdan daimi parlaq diyəsə, xalqımızdan abadiyyət orusu. Ulu Heydər qalx ayağa, oyandır. Bu dünyaya doğru baxan gözümüz, bu dünyaya haqq danışan dilimiz, bu dünyaya bölünməyən elimiz. Ulu Heydər qalx ayağa, oyandır. Nəşrini əs xalqına tanətdən, zəfərini ölməzdliyə uzaqdan tabidini vətələndən yürtdün ulu heydər qalx ayağa oyan də sərkərdə sən ölməzdlikdən gəlmisən peyğəmbərsən gündən yerymişən neçə dəfə sən ölümdən dönmüşsən ulu heydər qalx ayağa oyan də Necamisham, bu gün səni itirdik. Xata isən, bu gün səni itirdik. Nə sevimsən, səndənəm qaldırdıq. Bu lider qalx ayağa, oyandır. Bu vətənə hər kimi payım var. Üstümüzdə sonsuzsa qönçayım var. Sana qurban vaqif kimi oğullar. Bu lider qalx ayağa, oyan. Coşkundur denizlerim Sen dünyanın gözü sen Talihimin özü sen Severim bayrağımı Öpüyorum torpağımı <gülüyor> <gülüyor> Ben senden bir yaşıl budak istedim Sen bana bahşettin zümrüt meşalat Ben senden küçük bir otak istedim Mən səndən bir dostluq istədim, mənə 4 vəsilə yad etdi insan. Sən. Mən səndən ilhamlı ürək istədim, sən mənə təqdir etdiyin milyon ürəkdən. Mən səndən bir az sevinç istəyirəm, sən mənə bəxş etdiyin bütün xoşadır. Mən səndən bir parça bürünc istədim, sən mənə bəxş etdiyin xəzinə dövrət. Mən səndən açıq bir alın istədim, sən mənə bəxş etdiyin azamat qürur. Mən də ayağı yalın, başı açıq, yolumda can qoysam inad aldılar. Bəlkə buna görə adam məsdisən, nəyin var, vermirsən, atılmadan, sən binanə kimi səhavatsən, vətən az, vətən can, vətən. Çox keçmişəm bu daqlardan, duruna gözlə bu daqlardan, eşitmişəm uzaqlardan, sakit xan araqları, sınanmış dostiyadə Əlbəttə sən mənimsən, yurdum, yuvam, məscənimsən. Anam doğma, albatəlimsən. Ayrılar bu körəncənnə. Anaca can, ata can. Mən bir uşaq, sən bir ana. Odur ki, bağlayıram sənə, hansı səmtəyə, hansı yerə, hey, ev insanda, yuman sənsən, əlimcənim, ovağ sənsən. Dağlarım başıvardır, ağ ölpəyin buludlardır. Böyük bir keçmişin vardır. Bildirməyər yaşasənin qələr çəkmiş başın sənin düşdün olsun dillərə vəsailərə nə nəslərə nəslərdən nəslərə keçək bir şöhrətli vardır oğlan qızım bəxtiyardır sulu ağlar günlərələr ilahi axşam mənzərələr ceyran qaçar cühürmələş Vaçaqdır oylağın sənin aranı yayarım sənin. Min qazaqda çöhökə yamanla yata yatan at qan kərə bata bata coy yaylaqlar verilə qar çapaz dağın güy görə vaxt. Könlüm keçir Balavaqda, Caxbudaqdan Cax Qolaqda axşamüstü boy uzaqda havalansa xan səsi, qara bağım, şirxəstəsi, ölməz gülür, ölməzəsə zəmi dər, yüzünə Alın qalan, sinəndə dəftər, dəyərsiz hər rəy vardır, dilən söz yazçı yazırsız. Birdən bizim Bakıya bax, səhərləri çıraq çıraq, qoruqları hayqıraraq mərasim alır, poççalara işıqları ver, hər dam verə. Nazarlarınıza səril günəş, səhərlərə sinə gələk. Bizim Bakı, bizim ürək işıqdadır, qüvvət sözü, səhərlərin ürək gözü.

Müəllim alisi al insanın, müəllim istisi açdır bizi, müəllim duası ucaqdır <laughs> bizi, müəllim əsası təmiz iklanı, müəllim alisi al insanın, əlində bağ feynasındadır bax, onun ürəyində, gözündədir <laughs> bax, müəllim abadey nuru cəhanın, müəllim alisi al insan. Marifət kindəlik öyrətdin bize Hər zaman baxış şagidlərilə bizləri bağladın vətənimizlə, vicdanlı övüdlərilə. Bir şirdən öyrəndik aldıq tərbiyə, örmək olmazsınız hər zaman bizə. Biz də sizin kimi olməyəlim, faydalar verir elmərizə. Ayətdə uzalmaq istəsən əgər, məktəblərində öyrənədsən tek söylemeyin yeterli değil. Bel olan halda udalacaksan, güzel bilmelisin ana dilini, dokma vatanın düz tarihini, bu maddi alamin elmi dilini. Bel olan halda udalacaksan, natikli gelmine sahip duracak, yakışı insanlarla temas kuracak, etmeyi borcun sayacak. Bel olan halda udalacaksan, İsmail adan dinlen, kenar duracak, kinden, kudretten uzaklaşacak. Düşmanı senin için yasak olacak, el olan halda uzalacaksan. Çalış ki güzel bir ailen olsun, evlallah aralı yeni bilen olsun. Şerefin onlarla bir göz olsun, olan halda uzalacaksan. Vatan amanatinin olduğunu bil, vatan milletinin olduğunu bil. Vatan gayretini olduğunu bil. Gel olan halda uzanacaksan. Vatan adilse, azildisä, sen adilse. Vatan bölünse, sen bölünse. Vatanı bölene ağzı kesilsen. Gel olan halda uzanacaksan. Konuşuluk hissini hem işe yaşar. Konuşunu özünle daim olacak. Yaşı konuşulukla ola koşaya. Gel olan halda uzanacaksan. Okay, nice. biz Ahmadvandın 60 illik yubileyi münasibəti ilə biz Nuramət Şəhriyar camarta başlanılan şairləri adına təbrik edirik və ona işlərində uğurlar, həyatında isə uzun ömür, can sağlığı arzulayırıq. Arz Çox sağ olun. Amma bu gün mənə eyni zamanda bizlərə təşəkkür edirəm, məni üzümü çıxardıran meydan. Mən aradan olduğum gün 11-də, amma gönümdə isə 11 nəfər şairli görəndə sarıla mənim. Sizə minnətdaram ki, ədəbiyyatı, yəni mənə açıladınız, yəni ki, sevrirdiniz və 11-liyə bir daha seviriz. Böyük əmnə də polisə, yəni şagirdlərə əlaqə göz vermək üçün xoş hörmətli ədəbiyyat müəllimi Sarıla mənimlə dəvət edə vəsiniz. O da yarın əziz şagirdlərin bu ilki günə qatıldığına görə sizlərdən istədim ki, bu payız yer bir davam gəlsin. Bütün qonaqlara çox sağ ol deyirəm. Rəhmət çəkiblər. Əhməd müəllimin 60-luğuna qoyurlar. Sədiş iradə deyib, "Səc istənsəndə qalsın, yaxşı ağ, el möhrət oğluğuna qoyulsun qor, da. Oğlun yoxsa arkamalı, nə eləyir dövləti mə?" Doğrudan da elmələ bir naimətdir ki, oxayəndikcə çoxalır. Bütün var dövlətlər xeyrləndiycə azalır. Biz sevinirik ki, Trabut məktəbi yenə yaxşı övürlərdədir. Biz sevinirik ki, bizim yaxşı ardıcıllarımız var. Biz onlarla fəxr edirik. Fəxr edirik kim? Biz ömrümüzü həsr etməmişik. Biz işləmişik. Yaxşı qazanmışıq. Eyni zamanda bizim yaxşı ardıcıllarımız var. Buna görə mən bütün bu balacalar adına hazırıqsiniz ki, uşaqlara deyim. Oradan da biz elə biz bütün şagirdlər bu qədər gözəl danışdıq ki, Doğda da adam hayatlarını. Biz onlara 20 min gələcək yollarda xoşbəxtlik, can sağlığı və yeni-yeni uğurlar arzu dilədik. Arzu Artır etdik ki, onlar burada qutdur adını uca saxlasınlar. Biz həm də ki inanırıq ki, bu olacaq. Qurdun yaxşı arzuları olacaq. Onlar yeni müxtəlif sahələrdə şərəflə irəliləcəklər. Çox sağ olun. Əhməd bəyə də can sağlığın, xoşbaxtı yaşa dilər. Qınanır ki, Ahmad Mərziyev Zəhmətliyim. Oğul şimasta bütün rəhbət müəllimlərin zəhmətinə görə müəllimləri getməyim. Çox sağ olun. Çox sağ olun. Biz şagirdlər olaraq bir daha böyük müəllimlərin qarşında bir sökürük baş əyirik. Bizi bu günlü günə doğrudan da sizlərin zəhmətiniz sağdır. Bir daha çox sağ olun. Allah təala siz müəllimləri bizə çox göndərin. Çox sağ olun şagirdlər. Siz də çox sağ olun. yaman bağladı. Böyük məmunitlə söhbət edən əməkdar müəllim Əhaboğlu da Piravaskı köməyi olan Zəvaləddin Əliyevə. Buyurun. Hörmətli tərbiyəçi-sıraççıları, hörmətli yubilyar, bundan da belə məclislərin keçirilməsi ə, bizdə hər sənəvəl böyüməyəti olan nəslə böyük örməkdir. Həm də gənc müəllimlərə Mən bilirəm ki, yaxşı müəllim həmişə hörmətlə qarşılanırdı, təbəllə xatırlanır. Allah Taala insanı yaradanda ona bəxt talil yazır, lakin ona seçim imkanı da verir. Bildiyiniz kimi, insan axirətdə öz əməlləri ilə durur. Və bu seçim imkanı Ə, insanın xarakterindən çox asılıdır. Çünki insanın xarakteri onun həyatında çox böyük rol oynayır. Bu gün çox adama minnətdar olmaq olar ki, Əhməd Məllim, Əhməd Məllim tərbiyəsində məlibənin rolu, Əhməd Məllimin ata-ana və sonu böyüdü və s. Amma Əhməd Məllim 8 il əvvəl məhz o seçimi məsələsində ən düzgün yolu seçdiyi üçün o seçdiyin peşəyə minnətdaram. Çünkü hayatta ne kazanırsa o seçtiği o peşede kazanır. Doğrudan da insan hayatta öz yolunu düzgün seçen de pes vakit güdürenmiş. Gelip başka sahada tanımadığı bir sahada işleseydi yakin kesip belki de bu uğurları kazanabilmezdi. Belki de bir müvaffakiyetsizliğe uğrayan. Ama Əngədorusunu onda etdik ki, o müəllimlik peşəsini seçib, bu peşəsini ürəkdən sevir. Bayaq dediyim kimi, həm də işbəz zəhmətkeş iş bir insandır, bir müəllimdir. Bildiyiniz kimi, Ələ Peyğəmbər Əleyhissəllamlardan bu yana bütün dahiilərimiz, qullarımız müəllimə böyük hörmət, diqqət göstərmişlər. Məhəmməd Peyğəmbər yazı-bozu bilməsə də, onun iki qanəsi Həlima xanıma bildiyiniz kimi Andon Təlbəci dil təlbəcisidir. Ona həmişə hörmətlə yanaşıb. Uğur öndərimiz heydər Əliyev öz ilk məhz milləti Hüseynzadəyə yadbizdədir. Necə qəribə ilə yanaşıb 101 il ərzində 4000 kişi. Və yaxud deyirlər Teymurlar rahmetə gedəndə vəsiyyət edib ki, mənim müəllimimin ayaqları altında dəfn eləyin. İndi də elə türbədə belə də yatır. Belə misallar çox çəkməyə olur. I, və bu gündə ilə tədbirdə hər dəfə görürsüz ki, aparıcı də Rəhmet müəllim də digərləri də müəllimə minnətdarlığını bildirir. Doğrudan da ömür öndərimiz Rəhim oğlu dedi ki, müəllim nə ən yüksək adlıqdır. Və ə, indiki prezidentimiz möhtərəm cənab İlham Əliyev daha hakimiyyətə gələndən bəri 7 yəni 2003-cü ildən bəri həm müəllimlərə böyük diqqət qarını göstərir. Həm də onların ən yaxşı şəraitdə işləməsinə imkan yaradır. Gördüyünüz kimi bütün respublikamızda o cümlədən Leydikdə nə qədər məktəblər, bağça-bağçalar tikilib, məktəblərin təchizatı, təminatı, ali məktəblərə qəbul prosesi, bütün bu məsələlərə görən